Akşamımız feyrezli dostlar. Bugün bizim forumumuzun 20. günüdür ve bugün sizler söz verdiğim gibi bugün biz daha çok praktiki məşğələlərə dikkat edeceğiz. Ben size tövsiye etmiştim ki biraz rahat giyinəsiniz, rahat yer tapasınız özünüz için məşq vaxtı. Bu texnikaları, psixoloji texnikaları özlerinizde tətbiq edə bilirsiniz. Ona göre vaxt çok itirmədən İstəyirəm ki birbaşa texnikalara keçək. Ona görə ki 3 texnika var. Hansını ki mən istəyirəm sizlə paylaşım və siz imkan daxilində bu texnikaları özlərinizdə keçirə bilərsiniz. Birinci texnika negatif hisslərlə işləmək üçündür. Yəni insan hal-hazırda sizin qarşınızda olan insan hansısa negatif hissləri hal-hazırda yaşayırsa, yaxud insan hansısa keçmişdəki xatirələrlə bağlı negatif hissləri tez-tez dilə gətirirsə, o deməkdir ki, onun bu keçmişindən yaranmış negatif hisslər onu hal-hazırda narahat edir. Və insan biraz rahatlayan kimi, misal üçün yuxuya gedən kimi, o narahatlıq hansısa bir formada onun yuxusunda kabusa çevrilir və onu başlayır narahat eləməyə. Əsasında insan şikayət edəsə ki, tez-tez yuxularımda kabus görürəm və kabustan tez ayılıram, tər içində, həyəcan içində. Deməli, bu insan hal-hazırda qəlbində bu kabus yaşayır, bu həyəcan yaşayır. O insanlardan birbaşa pozitiv hisslərə keçəndə istər-istəməz o pozitiv texnikalarda o duyğuları yaşaya bilmirlər dərhal. Əksinə, biraz relax olan kimi, meditasiya edən kimi onlar başlarkən pis şeylər yadıma düşdü, bədbəxt hadisə yadıma düşdü və s. və demək olar ki, texnikanın tam əks təsiri olur. Ona görə fərdi məşğələ vaxtı mən texnikaları keçməmişdən öncə birinci çalışacağım öyrənim ki, hal-hazırdakı durumu nədən ibarətdir, onun yaradan səbəblər nədir və yalnız ondan sonra bu texnikaların hansını tətbiq edeyim, birinci hansını tətbiq edeyim, onu düşünürəm. Okey, indi keçək birinci bu texnikaya. Deməli, desensibilizasiya deyək. Desensibilizasiya nə deməkdir? Sensibilizasiya həssaslığın artırılmasıdır. Desensibilizasiya əsnə. Tam əksinə, deməli, həssaslığın azalmasıdır. Birinci növbədə hər hansı bir keçmişdən indiyə kimi mən deyəndə xoşa gəlməz hadisələr, xatirələr ilk növbədə ağlınıza nə gəlir? Onu bir dənə diqqətlə izləyin, öz fikirlərinizi təhlil edin. Xoşa gəlməz hadisə. Bədbəxt hadisə, onu da bilməyəcəyiniz bir hadisə. Bu sualları mən qəsdən deyirəm ki, siz birinci ağlınıza nə gəldisə, deməli üst təbəqədədir. Tez-tez yada düşür. Hətta ola bilər ki, siz bunu artıq hər gün kimdənsə görüşəndə, danışanda dilinizdə ifadə elədiyiniz cümlələrdir. Fərqi yoxdur hadisədə sizə qarşı haqsızlıq olub, siz mi kiməsə qarşı haqsızlıq eləmişsiniz, yoxsa hər hansı bir başqa itki olubdur, fərq etməz. Negatif hadisədir, sizin də qəlbinizdə yaşayır, ya da düşəndə sizi kövrəldir. Yaxud əksinə həyəcanlandırır, qorxuzdurur. Deməli, o hadisə yadınıza düşəndə çalışın ki, diqqət yetirin, elə bilin ki, bir pauza edirsiniz. O xatirə, o hadisə yadınıza düşəndə ilk növbədə o hadisəni hansı tərəfdə, bax sizin bədəniniz buradadır, siz bədəninizə nisbətən hansı tərəfdə onu gözünüz qabağında canlandırırsınız? Sağ tərəfdə mi, sol tərəfdə mi? Çox vaxtı insanlar, baxın, bədəninin sol tərəfində keçmişlə bağlı real hadisələri xatırladır. Ona görə böyük ehtimalın hardasa solu olacaq. Fərqli ola bilər. Kimdəsə sağda ola bilər. Kimdəsə arxada görə bilər. O, həmənki hadisəyə daha çox bağlı, nəinki konkret psixofiziologiya. Birinci, onun məsafəsini, istiqaməti, məsafəsini təyin edin. Sonra çalışın, onu canlandırın biraz həcm baxımından. Yəni, bir şəkil kimi görürsünüz mü? Yoxsa bir qaranlıq kölgə kimi yadınıza gəlir? Yoxsa bir söz kimi? Yoxsa bir səs kimi? Misal üçün, hansısa bir hadisədə insan səs eşidəndə deyir, ətim biz oldu, çıxdım körə gördüm nə olubdu, ondan sonra başa düşdüm. Amma o səsi eşidəndə ürəyimə dammışdı artıq. Deməli, onun
trigger, buna deyilir trigger point. Yəni ki, o keçmiş hadisəni qıcıqlandıran oyadan trigger, tətik, başqa cür, həmin ki, o səsdir. Və o səsə oxşar səslər görəndə insan dərhal həyəcanlanır. Həmin hadisə, bəli, səssiz video, əla, kimdə səssiz videodur, bir epizoddursa, çalışın bütün hadisələri canlandırmayın. Həmin o sizə təsirli olan məqamı sadəcə saxlayırsınız kənarda. Səs olsa da, hər hansı bir toxunuş olsa da, hissiyyət olsa da, eyni cür şəkil kimidir. Okay. Deməli, indi biz nəyə deməliyik? Həmənki hadisənin sizə təsirini biraz azaltmalıyıq. Onun üçün biz bir neçə vasitə istifadə edirik. Mən şəkillə nümunə göstərəcəm, sonra da səslə. Video kimi, şəkil kimidirsə, deməli, nə edirsiniz? Onu hesab edin ki, böyük bir ekrandadır. Yəni, siz onu 3D formatında, bax, məni gördüyünüz kimi elə görmürsünüz. Elə bilin ki, bir ekran var, bir televiziya ekranı kimi. Böyük bir ekranda orada görürsünüz o hadisəni. Sonra siz indi sağda görürsünüzsə hadisəni, baxın, sağdadır da sizdən, yəni buradadır, sizin üçün sağ buradır. Deməli, siz sağda görürsünüzsə o hadisəni, neynəməlisiniz? Keçməlisiniz bu bir istiqamətə, sol tərəfiniz döndərməlisiniz o hadisəyə doğru, o ekrana doğru baxmalısınız. Çalışın bunu öz təsəvvürünüzdə, təxəyyülünüzdə bir qədər keçirdin. Həmən ki, nəyi görürsünüzsə gözünüzün qabağında, dönün o bir tərəfdən baxın sadəcə. Sağ-sol anlayış var. Əgər siz də arxada görürsünüzsə, yəni gözünüzün qabağına, gözünüzü yumanda arxadan elə bir kimsə bıçaqla gəlirsinizsə, misal üçün belə bir səhnə yaranırsa, gözünüzün qabağında canlandırdınız, bəlkə də reallıqda olmuyor. Buna siz o məqamda elə düşünmüşsünüz həyəcandan, o canlandırdığınız obraz arxadadırsa, siz nə edirsiniz? Onu ekrana birləşdirirsiniz, beləcə beyninizdə və özünüz keçirsiniz arxaya ya da onu keçirsiniz önə. Həmənki hadisəyə arxadan baxırsınız. Sağdan baxanda çox uzaqdan görünür. Bu hamısı deyil. İndi siz yavaş-yavaş ondan uzaqlaşırsınız. O ekrandan uzaqlaşırsınız. Elə bil ki, addımlayın. Əgər siz evdəsinizsə, sizdə hissiyyat daha güclü inkişaf edib və xəyal etmək çətindirsə, onu harada təsəvvür etdinizsə, hətta ayaq üstə durub addım-addım geriyə addımlaya bilərsiniz. Tam fiziki cəhətdən. Elə bil ki, canlı bir oyuncaqdır da. Hansısa bir oyuncaqdır. Misal üçün, gəlin bizə. Yaxşı, kruşkadır. Mən bunu burada görürəm. Düzdür mü? Ekran imkan vermir. Mən bunu burada görürəm, bu kruşkanı. Nə edirəm? Bu tərəfdən baxıram, bu tərəfdən baxıram. Tamamilə başqa cür görürəm, başqa hissələrini görürəm. Sonra da uzaqlaşmağa başlayıram. Yəni, soldan sağa keçdik. Mən sadə deyirəm, siz özünüzə məxsus olan formanı dəyişin. Soldan sağa keçdik, sağdan baxdıq və sonra yavaş-yavaş uzaqlaşmağa başlayırıq. Bir addım attınız, dayanın bir də baxın. Baxın, sizin hissiyyətiniz necə dəyişir. Bir addımda dal atın. Xəyalınızda bunu etmək daha asandır. Amma fiziki olaraq otaqda siz ola bilər ki, 3-4 addım ata biləcəksiniz. Qabağınızda, yəni qabağınızdadırsa arxaya keçirdirsiniz. Tam əksinə. Qarşınızdadır, atırsınız arxaya. Əgər siz dəyişdiniz yerini və sizi narahat elədirsə, yenə də bir dəst edin, sonra uzaqlaşın. Misal üçün, situasiyaya biraz uyğun olaraq, yəni fərdi konsultasiyada situasiyaya uyğun olaraq mən çalışıram ki, onu kömək edeyim insanı, onun birbaşa modifikasiyası nəsin. Qarşındadırsa, nədir gördüyün, hansı hadisədən söhbət gedirsə, ona uyğun çalışırıq bunun yerini dəyişməyə. Ona görə siz hal-hazırda demək olar ki, özünüz bir qədər psixolog kimi seçim tapmalısınız ki, onu arxaya mı keçirdim, yoxsa önə mi keçirdim, 5 metrə mi uzaqlaşım, 3 metrə mi uzaqlaşım. Hələ ki, siz uzaqlaşdıqca o hissiyyəti əsas baxın, o xatirə sizə əvvəlcə verdiyi hissiyyət dəyişilir, dəyişilmi? Buna müşahidə edin. Əgər dəyişilirsə, baxın, azalır yoxsa artır.
Azalırsa deməli düz istiqamətdəsiniz. Biraz da uzaqlaşın. Yetərincə həssaslıq hissiyyat, həmənki xatirəni indi bir də baxırsınız diqqətlə. Baxın, əvvəlki kimi təsir edir, yoxsa əvvəlki təsiri biraz dəyişilibdir. Bax, həmənki hadisəni. Başa düşmə. Əvvəldən qoşulmayanlar başa düşmürsə, əvvəlcədən qoşulmağı tövsiyə edirəm. Hə. Deməli, biraz da addımlayırsınız. İndi baxın təzdən. Diqqətiniz yayıldısa sıfırdan başlayın. Təzdən həmənki xoşa gəlməz hadisə deyin. Görün, harada peyda olunur. Hansı tərəfdədir? Əvvəlcədən peyda olan tərəfdədir mi, yoxsa artıq dəyişkən tərəfdədir? Əgər dəyişilmiş tərəfdədirsə, artıq hissiyyətiniz dəyişilibdir. Sonra indi baxın ki, başqa nələr var. Misal üçün, səslə bağlı. Həmən ki, insanla bağlıdırsa, insanın səsində baxın sizə təsir edən nədir? Onun səsin hündürlüyüdür mü, yoxsa baxışlarıdır mı? Onun danışıq tərzidir mi, yoxsa onun dediyi sözün özünün mənasıdır mı? Diqqət yetirin ki, o əgər sözlə ifadə olunandırsa, deməli, səslə ifadə olunan çox sadədir. Səsin tembrinə baxın, birinci danışıq tərzi. Əgər mimikasında qəzəblik varsa, onun mimikasını qorxuya çevirin. Belə eləyin, gözlərini biraz açın, gülüsün. Ya da gülər özlə desin. Çalışın ki, həmənki insan eyni sözü, mən sənə öldürəcəm. Bax, misal üçün, insan deyir ki, mən sənə öldürəcəm. İndi təsəvvürürsə ki, mən sənə öldürəcəm. Yəni, biraz belə mimikasını dəyişin. Eyni sözü insanın gözünüz qabağında canlandıran da, həmənki insandırsa mimikasını dəyişdirin və bir də təkrar eyni sözləri dedizdirin. Səslə bağlı. Əgər insan qalın səslə danışırsa, elə bil ona təklif edin. Deyin ki, zəhmət olmasa qadın səslə danışa, eyni sözü təkrarlaya bilərsən. Ya da misal üçün klon var, adı nə idi? Azərbaycan bir məşhur klon var, tez-tez çıxar. Yadından çıxıbdı, bəlkə indi xatırlayarsınız, TikTokda və s. tez-tez paylaşmalıdır. Şurun burun deyək. Siz indi ona deyin ki, misal üçün, şurun burunun səsi ilə, onun danışıq kimi, danışıq tərzi ilə ifadə edin. Yəni, klonun belə danışırlar da adicəm. Biraz gülməli səslənəcək. Çalışın ki, həmənki səsi, həmənki sözləri, eyni sözləri sizə o dediyi şəkildə başqa tərzdə, başqa səslə canlandırsın. Elə bil ki, sonra xahiş edirsiniz ki, bu cür tərzdə bir dənə ifadə elə. O, gözünüzün qabağında obyektdə bunu bu tərzdə təkrarlayandan sonra çalışın diqqətlə qulaqsın, necə səslənir, necə dəyişildir səslənməsi. Bir az da. Klon olmasın, qadın səsi nə olsun? Xanım deyirsiniz ki, misal üçün, klon səsini alınmadı. Səsin hündürlüyünü dəyişmək məqsədi var. Yəni, şərt deyil ki, məhz şurun burunun səsinə danışdırasınız. Amma siz indi unutmayın ki, həmənki hadisə burada yoxdur. Həmənki insan da burada yoxdur. Bu, sizin xəyalınızda olan xatirələrdən biridir. Bəzi adamlar belə deyirlər, mən xatirələrlə işləyə bilmirəm. Bəs indi danışdığınız nədir? Yadınıza saldığınız nədir? Mən xəyalını işləməyi sevmirəm. Bəs indi siz nəyinlə işləyirsiniz? Bax, mən deyirəm ki, sizin həyatınızda olan hadisə, yada saldığınız nədir? Həqiqi hadisədir? Yox, o hadisənin xatirəsidir. Sadəcə həmənki hadisənin xatirəsi qalıb sizin yadınızda. O necə yadınızda qalıbsa, bax, ona təsir edirsiniz. Real hadisə necə keçibdi, nə vaxt keçibdi, kim keçirdibdi, o sizin yadınızda deyil.
həmin məqamda olan bir çox obyektlər ola bilər. Ona görə biz diqqətimizi nəyə yetirmişiksə, o diqqətimizi yetirdiyimiz diqqət fokusda olan məqam bizə bir qığılcım kimi belə deyək, təsir edibdir və bizim hisslərimizi üzə çıxardıbdır, qorxularımızı üzə çıxardıbdır. Ona görə biz indi ondan uzaqlaşırıq. Səsi azaltdınız, bizdən sonra yavaş-yavaş geriyə saldınız. İndi təsəvvür edin ki, həmənki insanın, misal üçün, cinsini dəyişdiniz. Artıq kişi deyil, qadındır. Eyni sözlər deyir. Biz hətta belə bir məşq keçirirdik. Vaxtı ilə deyirdi ki, iki nəfər mübahisə edirdi. Mübahisə, ikisi də idmançı, təsəvvür edin ki, belə sərt döyüşkən insanlar. Onların arasına girib onları ayırmaq lazım idi. Mən dedim ki, siz düzgün danışmırsınız. Yəni, təsəvvür edin ki, bütün aqressiyanı özümə yönəltdim. Ani məqamda diqqətlər yayıldı ki, bu nə danışır? Biz birimizi artıq burada döyüb öldürmək istəyirdi. Bu isə deyir ki, ikiniz də düz danışmırsınız. Tutaqın da ikimiz də onu döyək. Mən deyirəm ki, siz əgər bir-birinizə danışanda əsl pişik belə olar, kişi sözünü, pişik sözünü əvəz eləsəniz, onda siz başa düşəcəksiniz, bunun heç bir kişiliyə aidiyyəti yoxdur danışdığınızın. Bunu biraz çaşbaş qalında deyirəm ki, gəlin yoxlayaq, gəl yoxlayaq. Bax, indi dəyək dedin, əsl kişi belə, kişi belə, hə? İndi deyirəm ki, əsl pişik belə, əsl pişik belə. Baxdı belə. Deyirəm, sən indi başa düşəcəksən ki, bunun kişiliyə heç bir aidiyyəti yoxdur. Bir dənə de bir dənə bax, nədir, bacarmırsan, nədən qorxursan? Kişiliyindən əminisə, adam öz kişiliyindən əmindirsə, yəni qorxmamalıdır, yoxla, sözdür də, sən söz deyirsən prostu. Bir dənə deyib görəcəksən. O birisi nə də eyni söz dedi. O birisi dedi, başladılar bəyaxşı dialogu deməyə, iki idmançı, dava eləyən insanlar, qəzəbli, az qala onlar bir-birini öldürməyə hazır idilər bəlkə də. Kin aşıb daşırdı. Başladılar bir-birinə, sən əsl bir şey olsaydın, İndi təsəvvürün nə qədər güldülər onlar. Onlar uğunub gedirdilər ki, əsr pişik birsən, saxlayamırdılar özlərini. Fikiri axıra kimi çatdıra bilmirdi belə. Amma öz aramızda sən pişik olsaydın, sənin kimi pişik mən qonaqlığa çağırardım. Deyir, niyə? Hiss olunur ki, qəşək yeyibcən pişiklərdəsən. Qarlı böyük pişiklər olur. Kişi sözünü dəyişdirərkən. Baxın, nə baş verdi? Onlar ki, öz mənliyinlə, özün kişiliyini təsdiq etməklə bağlı o sözləri hiss edirdilərsə, əlaqə yaradırdısa, onların mənliyinə toxunurdu. Amma hələ ki, o sözlərə əhəmiyyət verirdilər. Nə zaman ki, onu pişiyə bağladılar, həmənki sözlərin təsir qüvvəsi itdi. Ona görə ki, onların mənliyinə toxunmurdu artıq. Pişiyin təsirinə. Balaca bir zarafat da olsa, bu insanın desensibilizasiya olur. Yəni ki, insanın öz mənliyinə qarşı, özünün cinsini təsdiq etməyinə artıq təsir etmir. Zarafat kimi görünsə də, onlar o qədər güldülər ki, həmin günü. Axırda dedim ki, yaxşı, deyəsən siz dava eləyənə oxşamırsınız, söz də qulaq asan deyirsiniz, mən də gəlmişdim ki, bunların arasına girim, bunlar dava eləyəcək. Dedim, siz əgər belə dava eləmək fikriniz yoxdursa, gəlin gedək, heç olmasa, bayaq dediniz ki, qonaqlıq verərəm, minirəm, gəlin gedək qonaqlığı verin, söz verdiniz qonaqlığı verin. Hə, bağışda deyir, birinə deyir ki, mən bəyək biraz deyir, artıq sözdə edim, mən elə hissimdən demişdim, yəni sənə xətirə dəyməsin. Həmənki insanlar idi, bəyək bir-birini öldürmək istəyirdilər, elisə bir-birindən üzr istəyirdilər. Dəyişən nə idi? Emosional reaksiya dəyişirdi. İnsan kin hiss etdiyi vaxtı qarşı tərəfə hücum eləməyə çalışır və qarşı tərəfdə hücum görəndə o da özünü müdafiə etmək üçün iki qat kin hiss edir və o kin-kini artırır və nəhayət emin məqam çatır ki, onlarda affekt vəziyyəti olur emosional. Ona görə sizdə də yəqin ki, hansısa bir hadisələrlə bağlı, belə bir affekt məqamı var. Ona görə biz biraz dəyişirik reaksiyanı, görə sizdə əhval rüyanız necə dəyişildi. Təqribən belə bir məşq elədi sizə yüngül vari. Keçirik, davam edirik kənara. İndi siz həmənki hadisədən bir an öncə baş verən səhnəyə keçin. Bax, bu səhnə var idi. Ondan qabaq nə baş verirdi? Həmənki sizin xatirəniz qalsın yerində. Baxın, elə bir ki, bu otaqda baş verən hadisə idi. Bu otaqda baş verən hadisə qalıb öz yerində. Siz zamana görə hərəkət edirsiniz. Bir neçə saniyə keçmişə gedirsiniz. O hadisə qalır orada. Misal üçün, o insan sizə qışqırır da orada. Qışqıra-qışqıra qalıb orada. Siz də keçirsiniz o birisi otaqa.
Misal üçün də televizor əlində polit əlinizdə işləyirsiniz, danışırsınız. O da qaldı orada. İndi o sizin üçün gələcəkdir. Siz bilirsiniz ki, bir neçə saniyədən sonra, yəni bir neçə dəqiqədən sonra həmənki insan, əgər insanla bağlıdırsa, daxil olub otağa bu sözləri deyəcək sizə. Bunu bilirsiniz. Bilirsiniz ki, olacaq. Ona görə heç qaçmırsınız. Odurub, ondan qabaq nə ilə məşğul olursa, onunla məşğul olursunuz. Nə vaxt hiss eləsəniz ki, həmənki hadisəni artıq təkrar yaşamağa, onu keçməyə, onun yanından belə deyək, o hadisənin yanından keçib davam edə bilərsiniz. Yaxınlaşırsınız həmənki otağa təzədən öz yerinizə. Deyirsiniz, mən buradaydım bəyək, sən bu sözü deməliydin, hə, başda de. Əgər sözlə bağlıydısa, əgər həyəcanla bağlıydısa, əgər insan itkisi ilə bağlıdırsa, yenə də oxşar situasiyadır. Misal üçün, siz insan hələ, əgər insan həyatının dəyişməsi ilə bağlıdırsa, ağır görünə bilər. Biz insan hal-hazırda orada vəfat etdiyi, misal üçün, məqamda siz nə hiss etdiyinizi indi kənardan baxa bilirsiniz. Əgər sözlə bağlı deyilsə, deyin ki, nə gördünüz nə idi? O gördüyünüzdə insanın cizgilərinə gördünüz. Misal üçün, mən xanım dedi ki, həyat yoldaşının cəsədini görəndə böyük stres yaşadım. Onun gözlərindəki ifadəni görəndə, yəni gözü açıq idi, mən həqiqi bir kabus yaşadım. Onun cizgilərini gördüm. Yəni, ölmüş insanın cizgilərini. Və özümü itirdim, ona görə gözü açıq qalmışdı. Qaçdım otaqdan çıxdım və o səhnə mənim gözümün qabağında canlanır hər tez-tez. O səhnəni yaddan çıxarda bilmirdim. İndi biz nə elədik? O səhnəni təsəvvürlədi. Yoldaşının gözündə, baxışlarında mimikanı dəyişdi, təbəssüm göstərdi. Və ona əvvəlcə nə ad vermişdiniz o hadisəyə? Ondan öncəki hadisə nə idi? O bir otaqda idi. Dedim, indi nə düşünürsünüz? Bu hadisə baş verməmişdən qabaq. Siz hələ bilmirdiniz ki, o biri otaqda nə ilə məşğul olurdunuz? Deyir ki, mən heç yemək bişirirdim, gördüm ki, səs-küy gəlmir, heç bir səs gəlmir, fikirləşdim ki, yəqin çıxıb gedibdi. Dedim, bu hara çıxıb getdi bu vaxtı, gün orta vaxtı? Onsuz da işi yox idi. Hə, lap yaxşı. Bax, siz də yemək bişirirsiniz, amma bilirsiniz ki, yoldaşınız artıq rəhmətə gedibdi, o biri otaqdadır. Deyir, aydındır. Hə, mən indi mətbəxtəyəm, yemək bişirirəm. Bilirəm ki, rəhmətə gedibdi, amma o biri otaqdadır. Amma əvvəli xatırlaya bilmirsinizsə, uydura bilərsiniz. Bu da icazə verilir. Yəni, misal üçün, ondan öncə səhnədə nə edirsiniz? Yadınızda deyil. Ümumiyyətlə, yadınızda deyil. Yada sala bilmirsiniz. Ondan bir an öncə. Bax, bir an o deməkdir ki, bir neçə dəqiqə öncə. Özünüzə əyləncə yarada bilərsiniz. İstirahat yarada bilərsiniz. Mən misal göstərirəm. Xanım deyir ki, mən mətbəxtdə yemək bişirirdim. Və indi siz mətbəxtdə yemək bişirirsiniz. Bax, burada feilləri dəyişdiririk. Bax, indi siz ondan öncəki hadisədəsiniz. Misal üçün, xanım yemək bişirir. İndi siz burada yemək bişirirsiniz. Amma bilirsiniz ki, bir neçə dəqiqədən sonra siz o bir otağa gedində yoldaşınızın orada cəsədini görəcəksiniz. Bu sizin üçün xoş xəbər olmayacaq. Hazırsınız o xəbərlə üzləşməyə? Deyir, hələ yox. Onda yemək bişirərək biraz da əylənin. Neynəmək istəyirsiniz? Deyir, əylənməyim üçün biraz musiqi lazımdır. Musiqi yandıraq, hansı musiqini eşitmək istəyərdiniz indi? Sizi mənəvi cəhətdən hazırlasın. Bu da nəsə bir əyləncəli musiqi olsun. Əyləncəli musiqi hansı sizin üçün bu saat hal-hazırda xoş olardı? Yəni, özünün mətbəxtdə, real olan hadisədə, amma biraz dəyişkən formada gördü. Bir neçə dəqiqə bunu məşq eləyəndən sonra, dedi, artıq hiss edirəm ki, qaçılmazdır. Mən onsuz da həmənki hadisəni yaşamalıyam. Burada mətbəxtdə oturmağın nə mənası var? Bunu niyə görə eləyirik? İnsan o mətbəxtdə əyləndiyi hissləri yaşayır və beynində həkk olunur ki, bir neçə dəqiqədən sonra olan o xoşa gəlməz bədbəxt hadisəni üzləşəcək. Yəni, xoşa gəlməz xəbəri biz əvvəlcədən biləndə ki, belə xəbər gələndə gələcək, hazırlaşanda biz onun acısını çox yaşamırıq. O qədər travmatik olmuş. Amma biz bilməyəndə qəflətən, bədaətən eşidəndə nə isə o bizə çox böyük təsir edir, stres dərəcəsi də yüksək olur. Ona görə biz indi nə edirik? İnsanın xəyalında onun keçmiş tarixçəsini bir qədər dəyişmiş oluruq. Dəyişmiş necə oluruq? Reallıqda onun xəyalında buydu ki, daxil olanda otağa qəflətən onun baxışlarını gördü. İndi baxışlarını dəyişdi, təbəssüm yaratdı. Ondan sonra otağa getdi təzədən mətbəxə. Mətbəxdə yemək bişirərkən musiqi qoşdu, biraz əyləncəli olsun.
Bir neçə dəqiqə dedi ki, bu mahnı belə səslərini eşidirəm, bunu eşidirəm. Nə qədər canlı təsəvvür edə bilirsinizsə, 3-5 dəqiqə o öncəki xatirənin içində qalın. Nə zaman ki, qəlbinizdə hiss elədiniz ki, artıq bu xəbəri eşitməyə hazırsınız, ya da əgər bədbəxt hadisə ilə bağlı deyilsə, əgər konfliktlə bağlıdırsa, təhqirlə və yaxud hücumla bağlıdırsa, siz bilirsiniz ki, bax, birazdan sonra sözü sizə hücum edəcəklər, olacaq bu hadisə. Ona görə ki, siz bugün bilirsiniz ki, o vaxt bu olubdu. Yəni, keçmişi oxumusuz, bey. Ona görə rahatlıqla onu qəbul etməyə hazır olanda keçirsiniz o hadisə səhnəsinə, onu təkrar yaşayırsınız, amma artıq siz onu biraz fərqli yaşayacaqsınız. Baxın, xanım mətbəxtə mahnı qulaqasandan sonra, mahnın abu havasına düşəndən sonra, əhval ruhiyyəsi dəyişiləndən sonra keçir, indi öz yadına düşdüyü kimi otağa keçirəm deyir, deyir, qəribə bir şeydir, deyir. Mən otağa girirəm, amma onun üzündə təbəssüm görürəm. Reallıqda elə deyildi axı, Kenan Bey, deyirəm, reallıqda necə idi? Reallıqda yadıma salam, cizgiləri başqa cür idi. Soruşuram, necə idi cizgiləri? Deyir, indi yadıma sala bilmirəm cizgilərini, amma cizgilərində qorxu var idi, nəsə bir kabus var idi, elə bil ki, nəsə, çalışıram gözümün qabağını canlandırım, elə bil ki, gözümün qabağında qaranlıq kimi görünür. Yəni, əvvəllər aydın şəkildə gördüyü şəkil indi qaranlıq kimi görünür. Niyə? Onun üzərində biraz işlədik də, emosional cəhətdən onu biraz sensibilizasiya elədik, desensibilizasiya daha doğrusu. Biraz zəiflətdi, emosional yükünü azaltdıq. Ona görə deyil, indi təbəssüm görürəm ama. Bax, sizlə indi danışa-danışa otağa girirəm, fikrimdə belə tutmuşam ki, bax, indi otaqda onu görəcəm, amma o otaqda o yoxdur. Onun təbəssümü var, özü elə bir hükmənə baxır, hətta başını hərəkət eləyir, reallıqda cəsəti hərəkət eləmirdi. Deyirəm, sizcə onun baxışlarında siz indi nə məna görürsünüz? Əvvəl nə məna görürdünüz? Əvvəl mən o həmənki hadisəyə belə məna vermişdim ki, yəqin o orada ağrıyırdı, son nəfəsi idi, yəqin böyük bir dəhşətli ağrı hiss eləyirdi, amma səsini çıxarda bilmirdi, ya da mən eşitmədim onu, yanında olmadım o məqamda. Belə fikirləşirdim ki, çox böyük ağrı yaşayıbdı, ona görə ki, baxışımda dəhşət görürdüm. Sadəcə qəflətdən olduğuna görə mən heç bilmədim ki, o keçinibdir artıq. Deməli, siz elə düşünürdünüz ki, çox böyük əzab yaşayırdı o məqamda. Düzdürmü deyirəm? İndi nə düşünürsünüz? İndiki baxışlarında nə düşünürsünüz? İndiki baxışlarında düşünürəm ki, əzabdan qurtuldu. Yəni, əksinə, ağrısı var idi, amma ağrıları azaldı. Elə bil ki, nə bilim, bu bədəndən qurtuldu, cənnətə qovuşdu, nə bilim, belə fikirlər o beynində yaranır. Lap yaxşı. İndi həmənki hadisə ilə bağlı, siz nə etmişdiniz? Deyir, mən qaça-qaça getdim, dəstəyə götürdüm, zəng elədim qardaşıma ki, bəs tez ol özü çatdır. Dedi, nə olubdu? Deyir ki, mən qorxuram otağa girməyə, onun gözü açıqdı. Qardaşım da tez gəldi, həkim çağırdı, təqdir, mən yenə də otağa girə bilmirdim. İndi nə baş verir? Deyir ki, yox, indi mən qardaşıma yox, artıq bilirəm nə eləmək lazımdır. Mən birinci təcili yardıma zəng edirəm, sonra qardaşıma zəng edirəm, ama tələşkənliyi hiss eləmirəm artıq. Təkrar eyni hadisəni, baxın, eyni hadisəni bir qədər fərqli yaşayırıq xəyalında. Ondan sonra deyirik ki, bu hadisə sizin üçün nə idi? Baxın, indi siz yadınızda yaşadınız, biraz fərqli yaşatdınız onu. Mən dediyim kimi, bu otaqdan keçirsiniz, hadisə baş verən otağa, səhnəyə və orada o həyəcanı təkrar biraz fərqli formada yaşayırsınız. O insanın baxışlarına baxın. Əgər səsi biraz dəyişilibsə, səsinə diqqətlə qulaq asın. İndi onun dediyi, elədiyi, ifadə etdiyi, əgər insanla bağlıdırsa, həmənki səhnəyə, həmənki hadisəyə indi necə dəyər verirsiniz, nə məna verirsiniz? Mənanı dəyişdinizmi? Bu da vacibdir. Hadisənin şiddəti dəyişiləndə insan o hadisəyə başqa məna verir. Misal üçün, bir insan o birisi insana deyir, sən gülməlisən. Bu nə deməkdir? Bir insan belə bir məna verir ki,
sen məni təhqir edirsən. Deyirsən ki, mən gülməliyəm. Bir insansa başqa məna verir. Demək istəyir ki, sənin gözəl yumor hissin var. Bax, siz nə məna verməyiniz sizin emosional reaksiyanızı formalaşdırır. Ona görə bu saat o mənanın dəyişilməsini müşahidə edin. Əgər müşahidə etmişsə, deməli bu texnikanı eləyə bildiniz. 5 dəqiqə fasilə verək. Siz indi bunu necə təkrar eləyə bilərsinizsə, sərbəst şəkildə. Mən sadəcə ekran mikrofonu bağlayıram sizin diqqətinizi yayılmamaq üçün. Biraz rahat oturun. Bayaq qeyd elədiyimiz kimi o xatirəni canlandırırsınız, sonra onun yerləşməsini dəyişdirirsiniz, sonra onun səs və digər hissiyyətlərini biraz dəyişirsiniz, ondan sonra ondan öncəki hadisəyə qayıdırsınız, o hadisədə biraz dəyişirsiniz, özünüzü hazırlayırsınız həmənki xoşa gəlməz hadisə ilə üzləşməyə, sonra hazır olandan sonra bir də geri qayıdırsınız həmənki hadisəni yaşamağa və həmənki hadisəyə verdiniz daha öncə reallıqda olan verdiyiniz mənanın dəyişilib-dəyişilməsini sonra müşahidə edərsiniz. Təqribən yadda qaldısa, mən sizə 5 dəqiqə fasilə verirəm. Elə bil ki, yəni ekranı bağlamıram. Sadəcə öz mikrofonumu və kameramı bağlayacağım. Özümə də çay süzüm. Siz bunu sərbəst şəkildə eləyin. Təkrar qayıdıram ikinci texnikanı sizə öyrətməyə. İkinci texnika artıq daha pozitiv texnikadır, biraz meditativ texnikadır. Amma bunu birinci eləyin ki, sizin yadınızda qalsın. Yaxşı. Tak, 35-də, 36-da mən buradayım.
5 dəqiqəmiz bitdi. Təşəkkür edirəm iştirak edənlərə. Və kimlər məşq elədi, kim Çaykovski süzdü hazırsınızsa, yəqin ki, məşq edə bildiniz. İstəyirəm bir sual verim. Düzdür, mikrofonları açmağa cəsarətim çatmır. Birdən birə çox adam danışacaq və diqqəti ayılacaq. Amma istəyirəm ki, bir feedback yazasınız komentdə. Sadəcə eləyə bildinizsə, hər şey yaxşıdırsa bir dənə plus. Yetərlidir, çox. Aha. Əla. Bilək ki, kimlər? Əgər hansısa bir çətinliklə üzləşdiniz, əla. Rəna xanım 3 dənə plus yazdı. Minnətdaram Rəna xanım. Deməli, siz də texnikanı yadda saxladınız, tətbiq eləyə bildinizsə, bu desensibilizasiya variantlarından biridir. Əslində qalsa, Kəmalə xanım, Məlat xanım lap çox plusları yazdı. Desensibilizasiya, yəni xoşa gəlməyən, keçmişdə olan xatirələri bəzən deyirlər, kodlaşdırma, şuuraltı ilə işləmə və s. belə qəribə-qəribə sözlər istifadə edirlər. Amma şuuraltını mən sizə sadə deyim. Şuuraltı elə bilin ki, böyük bir arxivdir. Biz həyatı boyu gördüyümüz, hiss etdiyimiz, eşitdiyimiz bütün məlumatlar ora hamısı yığılır, yığılır, yığılır. Məlumat böyük bir axın demək olar olur. Və ona görə onların toplumudur. Toplumda da müxtəlif hadisələr baş verə bilər. İndi biz onu silmək istəyirsinizsə, insan yaddaşını birbaşa format eləmək mümkün deyil. Bu, hard disk deyil, kompüter. Çətinlik bu oldu ki, ağlıma. Duyursuzlaşdırma. Duyursuzlaşdırma tam başa düşmədim, amma desensibilizasiya həssaslığını biraz azaltmaq. Bəli. Deməli, yaddan silmə, yaddan çıxartmaq mümkün deyil. Amma bir qədər onun məzmunu dəyişmək olar. Ona görə kimsə deyəndə ki, mən istəyirəm beynimi təzədən dəyişim, xatirələrimi silim, bu mümkün deyil. Amma indi siz bir müddətdən sonra, bax bu məşqi bir neçə dəfə eləyəndən sonra, indi mən soruşuram, sizdən gələn, baxın bir dənə vacib məqam. Gələn dəfə sizdən kimsə soruşanda, kim ki bu hadisə ilə bağlı, bu yaşadığınız negatif hisslərlə bağlı, təsadüfən sizə rast gəldi. Misal üçün, sabah, bürsü gün, yolda kimisə gördünüz, tanış dedi ki, yadındadır o vaxtı bir hadisə baş vermiş deyə. Siz indi yadınıza salarkən, onunla görüşərkən, nə cür yadınıza düşəcək? Çalışın bir təsvir edin, bax siz yol gedirsiniz, hansısa bir tanışınız rast gəldi, soruşur ki, siz vaxtı ilə belə bir hadisə olmuşdu. Necə yadınıza düşür? Əvvəlki kimi, yoxsa indi yeni formadakı kimi? Ona bir fikir verin. Əvvəlki şiddətlə yada düşür. İki forması ola bilər. Əgər yetərincə belə gülməli görünür artıq. Çox gözəl. Əgər sizdə mənası da dəyişildisə, emosional məzmunu da dəyişildisə, siz təbii ki, yada düşəndə, bax, misal üçün, xanım həyat yoldaşını belə dəhşətli bir hadisədə görmüşdü. Onunla biraz işləyəndən sonra soruşdum ki, bəs qardaşın soruşsa ki, hələ də o hadisə yadıma gəlir, yadıma nə düşəcək? Bu sualı belə formada verdim. O dedi ki, deyəcəm ki, cənnətə gedib də, yazıq qurtuldu da bu əziyyətlərdən. O günü onun azad olduğu günü idi. Bax, belə yadıma saldım. Deyirəm, bəs onun simasını yada salanı verir. Mənə həmişə gülər üzlə baxırdı, və belə. Deyirəm, yox, deyirəm ki, siz həmənki hadisəni, siz otağa girdiniz, onu necə gördünüz? Deyir, vallahi, bax, sizlə indi danışıram, siz deyirsiniz ki, onun cəsədini necə tapmışdınız? Gözümün qabağında birisinə canlanır, mən otağa girirəm, o otaqda oturub mənə belə deyilir. Mənim gözümün qabağında bu saat bu canlanır. Belə şey olmamışdı, hətta məşq eləyəndə də belə səhnə yox idi. Niyə görə belə dəyişildi xatirəsi? Əslində qalsa o bilir ki, belə olmayıbdır. Amma real olan hadisə biraz artıq solur deyən emosional məzmunu, onun verdiyi mənanı, o həyacan, təşviş, o xanım özünə ki, yaratmışdı o fikirlərlə ki, dəhşət yaşayırdı, ağrı yaşayırdı, mən onunla xudafizləşə bilmədim, son məqamda yanda olmadım. Bax, bu mənalar azalıbdır deyən artıq. O həmənki hadisəyə verdiyi emosiyalar xarakterini dəyişib, ona görə o həmənki xatirə onun yaddaşını biraz daha solğun görünür. Amma hansına ki, o işləmişdir, bu daha yeni məlumat kimi bilir ki, fantaziyasıdır, bilir ki, özü bu hissləri azaltmaq üçün bu məşqləri eləyibdir. Və ona baxmayaraq, o hadisə yadına düşəndə
işlediğimiz texnikada onunla bir yerde yadına düşür. Amma sadəcə onun üstünə elə bir ki, örtür. Ona görə də onun şiddətini azaldır və mənasını dəyişdirir. Deyir, bax, reallıqda sonraki verdiyi məna var ilə dəyişilən məna. O da kömək elədi ki, onun xudafisləşdiyini canlandırır. Bax, özü deyir ki, onun son məqamda xudafisləşdiyini görürdüm. Artıq xanım real hadisəni yada salmağa daha çox çətini çəkir. Nəinki məşq vaxtı gözün qabağına gələnləri. Halbuki, çox ağır bir həyacan yaşamışdı həmin gündə. Hansı ki, illərlə yadına düşürdü. Düzdür mü? Ona görə də soruşmaq istəyirəm indi sizdən. Gələcəklə bağlı qardaşın deyəndə, bugün artıq deyir ki, qardaşın mənə, hansı ki, qardaşına zəng eləmişdi. Deməli, kimlənsə tanışla, siz də üzləşəndə, birdən-birə görsəniz ki, o insan sizə qarşı yəni, soruşur ki, diqqət götürür də, yadında da belə bir negatif hadisə olmuşdu. Sizin münasibətiniz artıq dəyişilibsə, sizin həmənki hadisə yadınıza düşəndə ürəyinizi sıxmayacaq. Siz onun reallıqda olduğunu, necə olduğunu yox, onun barədə sizin indi nə düşündünüz, nə hiss etdiyiniz o yadınıza düşəcək. Və bu yaxşı texnikadır. Təbii ki, fərdi seansda nəbzin, hər pasiyentin nəbzini saxlamaq olur. Yəni, belə izləyə bilirəm ki, dəyişildi, dəyişilmədi. İndi 217 nəfər var. Əmin deyiləm ki, hamı da yaxşı alına bilər. Amma cəhd edə bilərsiniz. Texnikanın məzmunu əsas odur ki, başa düşdünüz və özünüzlə də, başqa insanlarla, ümumiyyətlə, həyatınızda olmuş bəlkə də yüzlərlə negatif hadisələr olubsa, hər birisinin ayrı-ayrılıqda belə işləmək olar. Və bunu tövsiyə edirəm. Şuur altını təmizləmək deyirlər. Bax, bu onu təmizləməyə nə oxşuyur. Amma siz deyinirsiniz, real şuur altınızda keçmişdən qalan sizə bugünə qədər əziyyət verən, sizi məhdudlaşdıran, ürəyinizi sıxan, sizi olsun ya da başqa insanları fərqi yoxdur. Onları bu zülümdən, azabdan azad edirsiniz. Azaldırsınız onun bugünkü həyatına təsirini. Nəticədə insanı bugünkü zaman, reallıqda bugün buradadır insan. Mənim qarşımda mən notebook görürəm, kamera görürəm, çay görürəm, artıq təzələnmişəm biraz. Əla, dadını da duya bilirəm. Amma mənim fikrim keçmişimdəki hadisələrdə olsa, diqqətim olsa, ətrafda baş verənə yox, keçmişdəki olmuş hadisələrə, həyəcanlarına, demək mən o keçmiş xatirələrlə yaşayıb, kaş ki belə olmasaydı, kaş ki belə olsaydı, belə fikirlərlə yaşayacam. O məqamda mən indiki hadisələri, real həyatı yaşamayacam. Və belə ona görə dəyişmək imkanı yaranır. Deməli, bunu tez-tez tətbiq edə bilərsiniz. Rahatlıqla da təklif edə bilərsiniz, dostlarınızı təklif eləsinlər. Yəni, hansı bir hadisə ilə bağlı çətin durumda olanda mən sizə bayaq bir idmançılarım da misal çəkdim. Bu, real hadisənin üzərində qurulmuşdu. Mən ümumiyyətlə, bu zarafat ona görə çox yadımda qalıbdır. Mən də indi təsəvvür edin ki, mənim özüm də xatirlərim o texnikadan sonra dəyişilibdir. Mənim yanımda 3 nəfər kişi xaylağa durub yekə-yekə danışırlar, bir-birinə qışqıra-qışqıra danışırlar. Sən kimsən, mən kişi, sən kişisən, mən kişi. Mənim gülməyim tutur avtomatik. Niyə? Mənim də həmənki idmançılar yadıma düşür. Hansılar ki, əvvəlcə dava edirdilər, sonra qucaqlaşıb, artıq zarafat edirlər. Yaxşı da, yaxşı da, pişi-pişi danışma. Bax, bir dəhşət emosiyaları da. Niyə, nə oldu? İnsanların verdiyi məna dəyişildi o sözlərə və emosional reaksiyalar da dərhal dəyişildi. Belə qəribə görünə bilər, amma kənardan qəribə görünür. Bizə əsas lazım olan nədir? İnsanın həmənki həyacandan azad etmək. Və bu nəticə əldə olundusa, deməli, bu desensibilizasiya olundu həm məna baxımından, həm şiddət baxımından. Əla. İndi keçək ikinci texnikaya. Tak, bu desensibilizasiya. İkinci texnika illuminant. İndi biz insanın qəlbinə illuminant ki, dediyim kimi, sevgi parçasıdır. Ona görə biraz da rahat oturun. Mən başlayacağım sizi yönəltməyə. Siz də çalışın o xəyalınızda biraz meditativ deyək də, xəyalı yaratmağa və mənlə birlikdə davam edin. Təsəvvür edin ki, siz indi hal-hazırda gedirsiniz dəniz qırağına. Amma indi yox. İsti bir yay vaxtı, yayda yadınızdadırsa, bir dəniz kənarında əyəxyalın yeriyəndə nə hiss edirsiniz? Çox isti olmayanda, qumun üzərində yeriyəndə hətta qumun istiliyini əyağınızdan hiss edə bilərdiniz. Yadınıza düşdü o, əyağınızı torpağa qoyanda xoşa gələn bir istilik olur. O istiliyi hiss elədinizsə,
İndi diqqətlə baxın ətrafa. Təsəvvür edin ki, siz adi bir dəniz kənarında deyilsiniz. Hansısa bir gözəl bir adadasınız. Maldiv adalarındasınız. Qumun üzərində yeriyirsiniz. İsti, xoş qum, aydın günəş. Günəşə baxırsınız və günəşin parıltısını görə bilirsiniz. Amma günəş gözünüzü yaşatmır. Çox gözəl isti günəş. Hətta əlinizi uzatsanız günəşin istiliyini, xoş təravətini hiss edə bilərsiniz. Diqqətlə qulaq assanız, həmən ki dəniz kənarında yeriyərkən ayağınızı quma basarkən eyni zamanda qulaq assanız siz dənizin səsini də eşidə bilərsiniz. Dalğaların səsi aydın eşidə bilərsiniz. Dalğaların səsindən başqa küləyin səsini də eşidə bilərsiniz. Diqqətlə qulaq assanız, hətta uzaqda uçan quşların da səsi eşidilə bilər. Həmin dəniz kənarında biraz irəli getsəniz, bir qayıq olmalıdır. Gəlin bir yerdə gedək o qayığa, o gəmiyə minək. O qayığa minəndən sonra biz bir səyahətə getməliyik. Mən sizi oraya aparacağım bugün. Sirli bir ada var. Möcüzələr adasıdır. O adada da bir sehirli mağara var. Orada bizi bir sir gözləyir. Hər bir insanın həyatı üçün ən vacib olan əşyaları orada tapa biləcək. Bu nə olacağını bilmirik. Amma maraqla qayığa minirik. Və siz indi dənizin qırağında qayığa minərkən, günəşin ışığını görərkən, küləyin təravətini öz dərinizlə belə hiss edə bilərsiniz. Qayıq yerindən tərpənəndə artıq yavaş-yavaş qayığın hərəkətini hiss edə bilərsiniz. Və qayıq yerindən tərpənərkən siz artıq bilirsiniz ki, biz hansı adaya gedirik. Bir müddət sonra dalğaların üzərində süzən qayıqda siz geri dönüb baxanda dəniz kənarı yavaş-yavaş uzaqlaşır, balacalaşır. Qayıqsa adaya doğru gedir. Sirli adaya doğru gedir. Dalğaların üzərində süzən qayıqda yerlənəndə siz hətta o qayığın hərəkətlərini belə ayağınızla hiss edə bilərsiniz. Bəzi insanlar xoşlayır. Bir müddətdən sonra siz əminsiniz ki, bu adaya düşəcək. Amma adanı hələlik görmürsünüzsə, diqqətlə baxın. Uzaqda artıq bir nöqtə görünməlidir. Hansı tərəfdə görürsünüz? Və işarə eləyə bilərsiniz ki, hətta uzaqdan gələn bu səs artıq sizə işarə edir ki, biz adaya yaxınlaşırıq. Bütün sərnişinlər səbirsizliklə hazırlaşıb düşməyə. Adaya yaxınlaşdıqca siz adanın mərkəzində böyük bir qayanı görə bilərsiniz. Qayanın ətrafı meşədir. Sirli meşə. Amma biz sirli meşəyə gələn dəfə gedərik. Bu dəfə biz qayanın ətəyində olan bir mağara var. Onu axtarırıq.
dəniz kənarına qayıq dayanan kimi düşüb yavaş-yavaş keçin irəli. Cəsarətli olun, qabaqda bizi möcüzələr gözləyir. Ada ilə hərəkət edərkən axtarın o mağaraya girişi və mağaraya girişi görən kimi hamıya işarə edin, gəlsinlər. Mən gördüm artıq. Daxil olursunuz mağaraya və yavaş-yavaş mağaranın içində irəli addımlayın. Biz irəli addımlayırıq. Nə qədər uzağa gedirsə, bir o qədər də daha gizli sirləri aşkar etmə şansımız artır. Nə qədər dərinə gedirsə, o qədər də daha maraqlı otaqlar rast gələ bilər qarşımıza. Mağaranın içində bir sirli otaq olmalıdır. O otağa girişi axtarırıq. O otağın qapısını açandan sonra o otağa girib baxa bilərsiniz. Orada bir-birindən gözəl əşyalar olmalıdır. Bəziləri parıltılı, bəziləri sirli, bəziləri sehirli. Hər kəs üçün bir-birindən gözəl əşyalar ola bilər. Və orada bir sirli sandıq olmalıdır. Bu sandığı açın. O sandığı, bu sandığın, bu adanın yaradıcıları, sehirbazlar, sizin üçün ən önəmli olan, amma nə olacağını hələ bilmədiniz, bir və yaxud bir neçə əşya yerləşdiriblər. İndi o sandığı açanda onun içində nə gördüyünüz sizi təəccübləndirməsin. Bəlkə də siz bilmirsiniz o əşyaların sizin üçün nə qədər əhəmiyyət daşıdığını. Bəlkə də siz bilmirsiniz bu əşyaların hansı qüvvəyə sahib olduqlarını. Amma nə əşya gördünüzsə kommentdə yaza bilərsiniz. Kim hansı əşyaları ya bir əşya ya bir neçə əşya gördüsə kommentdə yaza bilərsiniz. Əgər istəyirsinizsə. Kitab gördüm, sandıq dolusu, ayna gördüm. Yumru daş gördüm. Çalışın məna qəpik gördüm, qızıl gördüm, mavi brilliant gördüm. Xəzinə. Kim nə görməyindən asılı olmayaraq, o gördüyü əşyanı götürsün. Bu, sizin üçün nə zaman və necə kömək olacağı və hansı məna daşıdığını siz sonra onu tərk edə bilərsiniz. Çalışın onlara hər birisini öz cibinizdə haradasa yerləşdirin və gördüyünüz əşyanın sizin üçün verdiyi mənanı sizin üçün daşıdığı mənanı sonra təhlil edə bilərsiniz. Əsas odur ki, bu əşyanı özünüzlə götürün. Ondan sonra həmənki otaqda böyük bir ayna olmalıdır. O aynaya doğru gedin. Güzgü. Böyük bir ayna olmalıdır. Amma bu ayna da elə bir ayna deyil. Bu sirli aynadır. Bu aynanın o biri tərəfində biz hal-hazırda görmədiyimiz, amma sizə qarşı sevgisindən heç bir şübhə olmayan, 100% sevgiyə sahib olan məhz sizə qarşı insanın ruhu gözləyir sizin. Onun oradan sizi izləməsinə fikir verin.
Yəqin ki, siz tapa bildiniz o kimdir. Amma görməyə də bilərsiniz. Güzgü istəyəndə insana həmən insanın simasını göstərir, istəməyəndə göstərmir. Amma bir məsələ var ki, bu insan sizə qarşı 100% sevgisi, saf sevgisi olan bir insandır. Sevgisindən şübhə olmayan bir şəxs də hal-hazırdadır. İndi biz nə edəcəyik? Siz o güzgüyə yaxınlaşanda, əlinizə o güzgüyə toxunanda bu güzgünün sirli qüvvəsi açılır. Siz öz bədəninizdən çıxırsınız, sizin ruhunuz çıxır və o güzgüdən keçir aynanın o biri tərəfinə. Sizin ruhunuz o insanın bədəninə, o insanın ruhuna uyğunlaşır, birləşir. Çalışın bunu hiss edəsiniz doyunca. O insanın barmaqlarını, öz barmaqlarınız kimi o biri otağa keçib güzgünün o biri tərəfindən özünüzü görə biləsiniz. Dönün özünüzə indi baxın. Əlini güzgüyə qoyan məqamda özünüzü mən özümü gördüyüm qədər görə bilərsiniz. İstəsəniz kameranı aça bilərsiniz və öz rəsminizi, öz görüntünüzü biraz yaxınlaşdıra bilərsiniz, böyüdə bilərsiniz ki, bu məqamı hiss edəsiniz. Bax, mən də özümə baxıram. Aynanın bu bir tərəfindən özümə baxıram və bu insanın mənə qarşı nə hiss etdiyini indi daha yaxşı hiss edə bilirəm. O insanın əllərini öz əllərimlə uyğunlaşdırın. Elə bil ki, bir-birinə bitişir, hopur. Bədəniniz onun bədəni kimi olsun. Boynunuz onun boynu kimi. Ayaqlarınız onun ayaqları kimi hiss etsin. Tam şəkildə onun bədəninə oturursunuz. Onu hiss etməyə çalışın hər tərəfli. Boynunu, beynini, qaşlarını, baxışlarını, onun düşüncələrini öz beyninizə indi obdurun, hiss edin. Çalışın, birləşdirəsiniz. Və onun qəlbindəki olan hissləri də icazə verin, sizin qəlbinizə də olsun. Onu hiss edə bilərsiniz, nə hiss edir. Bəli, kimsə ağlayırsa, əgər kövrəldinizsə, ağlaya bilərsiniz. Hisslərinizi saxlamayın, rahat olun. Siz indi təksiniz, sizi kəs görmür, konfidens aldı. Baxmayaraq ki, onlayndır. Amma güzgünü açıb, ekranı açıb özünüzü görə bilərsiniz, daha yaxşı hiss edəsiniz. Davam edin, əsas dayanmayın. İndi o insanın o hisslərini, duyğularını hiss edəndən sonra, baxın, qəlbini hiss etdiniz, qəlbi sizin qəlbinlə uyğunlaşdı. İndi özünüzə bir də baxın. Və onun qəlbində sizə qarşı olan hissləri çalışın, xatırladın, daxildən özünüz hiss edin və o hisslə özünüzə aynanın o bir tərəfindən diqqətlə baxın. İndi o insana sual verin, sən məni niyə sevirsən? Görün qəlbinizdən hansı suallar yaranır, hansı cavablar oyanır. Özünüzə baxarkən hansı fikirlər oyanır. Nə deyirsiniz? Nəyimi ən çox bəyənirsən? Soruşa bilərsiniz. Və soruşanda siz o insanın ruhundan ən doğru cavablar alacaqsınız. Nə qədər çox məni sevirsən, deyə bilərsiniz. Və siz onun bədənlə birlikdə olduğunuza görə indi onun qəlbində yaranan hissləri hiss edə bilərsiniz. Və o hissləri yaşadarkən, özünüzə baxarkən nə qədər böyük hiss edə bildiniz, nə qədər canlı hiss edə bildiniz, onları hamısını bir yerə yığın, o hissləri, o sevgini, o sözləri həmən ruha minnətdaram deyin və onun bədəndən çıxın, yönlənin öz bədəninizə, geri qayıdın. Geri qayıdandan sonra öz bədəninizə
qayıdandan sonra o yeni fikirləri, yeni hissləri də öz qəlbinizdə çalışın, haradasa yerləşdirin. Özünüzlə götürün, öz bədəninizə geri qayıdın. Aynanın o bir tərəfinə qayıdandan sonra həmən ki, ruhun artıq kim olduğunu bilirsiniz. Ona bu hissləri sizə bəxş etdiyinə görə insan vəfat etmiş olmalı deyil, şərt deyil. Ola da bilər, olmaya da bilər. Hal-hazırda qohum olmaya da bilər, doğma olmaya da bilər. Amma onun sizə qarşı sevgisindən əmin olmalısınız. Bunu yalnız siz bilirsiniz. Misal üçün, bir xanım yaxın bir dostunu xatırlatdı. Dedi ki, onun mənə qarşı sevgisindən 100% əminəm, bilmirəm niyə, amma əminəm. Halbuki o insanla biz bir dəfə belə bir-birimizə xoş bir söz belə deyək, sevgi etiraf etməmişik. Sadəcə yəqin qismət belə gətiribdi, amma o insanın baxışları, o insanın mənə qarşı münasibətində mən 100%-lıq ideal sevgi görürəm. Hansını ki, mən heç etiraf edə bilmirdim hər zaman, amma indi məhz o insanı gördüm. Ona görə ki, etiraf edə bilmirdi ki, ailəlidir. Ona görə etiraf edə bilmirdi ki, həmin insan da ailəlidir. Ona görə dostluq münasibətləri var. Amma o insanın mənə qarşı deyil münasibəti məncə ən doğru sevgidir, ən saf və ən ideal sevgidir. Sadəcə o insan mənim ailəm deyil, başqa ailədir. Ona görə də biz bir-birimizə qarşı, mən indi başa düşürəm ki, bizim bir-birimizə qarşı hörmətimiz daxili sevgidən irəli gəlir deyən, ona görə biz dost oluruq. Biz dost münasibəti saxlayırıq. Heç vaxtda bunu etiraf edə bilməzdim. Amma bugün onu görəndə başa düşdüm ki, onun mənə qarşı münasibəti əsl saf sevgidir. Sadəcə mən ailəli, o ailəli. Yəni, mən öz ailəm var, yoldaşımı da sevirəm. O da öz ailəsini sevir, öz övladlarını sevir. Ona görə bizim münasibəti mən heç yerdə səsləndirə bilmərəm, ifadə edə bilmərəm. Amma insani olaraq onun münasibəti mənə qarşı əsl sevgidir mənim aləmimdə. Əla, əsl insani sevgini insan duya bildi. Əsas da budur. O sevgi hisslərini götürdünüz və o əşyaları götürdünüz. O əşyaların sizə real həyatda bəlkə də o qədər də lazım olmayacaq. Amma sizin qəlbinizə lazım olan yerlərdə o hissləri yaşadırlar. İndi baxın bu hisslərə və bu əşyalara. Hər bir əşyanı siz əlinizdə o sandıqçadan götürürüz, əşyanın hər birisini götürəndə, əlinizdə tutanda o sizə hansısa bir yeni hisslər yaşadır. Hansısa bir yeni hisslər yaşadır. İndi baxın, bu sevgi hissini azaldırlar yoxsa çoxaldırlar. Əgər bu əşya sevgini artırırsa, onu da sevgi ilə bir yerdə özünüzdən götürün. Əgər bu əşya sizin sevginizi biraz azaldırsa, o əşyanı atın, qaytarın, mağaraya qoy, orada qalsın. İndi isə yavaş-yavaş əşyaları yığırıq, bu yeni hissləri götürürük və geriyə qayıtmaq vaxtıdır. Qayıdırıq gəmiyə. Gəmiyə qayıdandan sonra, qayığa qayıdandan sonra, yavaş-yavaş eyni gəldiyimiz yolla səyahət edirik geriyə. Qayıq təzdən dalğaların üzərində süzür. Və bir an keçəndən sonra siz artıq evə qayıdacaqsınız. Dəniz kənarında yenə də piyada gezəcəksiniz. Ondan sonra da öz evinizə geri qayıdacaqsınız. Kimsə tez, kimsə biraz gec, kimsə hələ biraz əylənəcək. Amma bir çoxsu artıq bilir ki, səyahətin bugünlük vaxtı bitdi. Belə, bu da illüminant texnikası. Ən qısa formada çalışdım, onu çatdırım. Amma əsas məqsəd nə idi? Sevgi dolusu münasibəti. Və bir çox filmlərdə bunun epizodları var. Belə deyək, müxtəlif formalarda bu texnikanı tətbiq edirlər. Əsas vacib olan odur ki, sizə qarşı sevgisi olan, 100%-lıq sevgisi olan insanı xatırlatmaq, tam açar sözü istəyir.
Açarsınız bu internet. Okey. Açarsınız internet. Bu ikinci texnikaydı. Düzdür, biraz vaxt daha çox getdi. Amma düşündüyümdən bir texnikanı da istəyirəm sizdən paylaşım. Bu illuminant texnikasının çox vaxtı insan qəlbində sevgi hisslərini oyatmaq, onu hiss etmək üçün yaxşıdır. Bunun müxtəlif formada eləmək olar. Amma ən sadəsi təbii ki, bax bu formadadır, səyahət formasındadır. Niyə görə dənizin qırağında biz biraz çox vaxt apardıq ki, kimsə uyğunlaşa bilsin, hissiyyəti biraz ayrılsın. Yəni biraz hissiyyəti ayrılandan sonra artıq meditativ bir texnika olanda. İndi başqa bir texnikanı da istəyirəm eləyək. Bu da identifikasiya texnikasıdır, söz vermişdim. İdentifikasiya texnikasını bu dəfə tövsiyə edəcəm ki, bir yerdə eləyək. Bu biraz tam fərqli texnikadır və siz daxilinizdəki öz məni tapmaq üçün, baxın, daxilinizdəki potensialı və öz məni tapmaq üçün bunu mütləq eləyin. Bu nədən ibarət? Bu texnikanın gedişatı nədən ibarətdir? Biz həyatı boyu özümüz barədə müxtəlif fikirlər, müxtəlif sözlər eşitmişik və bu sözlər, bu fikirlər bizim özümüz barədə təsəvvür yaradıbdır bizim xəyalımızda. Və ona görə də bizim özgüvənimizi aşağı salan fikirlər də çoxdur. Biz indi tam tərsinə eləyəcəyik və qısa müddətdə çalışacağıq ki, onların bəzilərindən qurtulaq, o təfəkkürümüzü biraz sadələşdirək. Nə edirik? Sadədən başlayırıq. Ən sadə fikirlərdən birinci bədənlə bağlı. Mən ayrı-ayrı ifadələr işlədirəm. Siz də o ifadələri, o sözləri təkrarlayırsınız. Hələ ki, o sözlər, o ifadələr siz qəlbinizdə oturmayacaq. Yəni bu sözləri, bu ifadələri həqiqət kimi qəlbinizdə qəbul edə bilməyəcəksiniz. Nə vaxt ki, qəlbinizdə o hiss elədiniz ki, o həqiqət kimi oturdu, qəbul olundu, daxili hiss yarandısa, onda keçirik növbətiyə. Sadəcə belə, birincidə ola bilər biraz uzansın, amma o birisilər daha tez sürətlə gedəcək. Deməli, birinci növbədə başlayırıq çox sadə əlimizdən. Bu mənim əlimdir, amma mənim əlim mən deyiləm. Öz-özünüzə bunu təkrarlayırsınız. Bu mənim əlimdir, amma mənim əlim, mən deyiləm. Bu nə deməkdir? Bu çox sadə fikirdir. Əslində qalsa, görsəniz ki, qəlbiniz bu fikri tam qəbul etmir. Bax, fikir mənasında aydın məsələdir ki, bu mənim əlimdir, amma mən bu əl deyiləm. Əl sadəcə mənim əlimdir. Mən bu əl idarə edirəm, mənim iradəm o əl idarə edir. Amma əl məni idarə etmir. İnsan var ki, əlini itirir hansısa bir bədbəxt qəzada, amma öz mənliyini itirmir, düşüncə tərzini, sevgisini, duyğularını itirmir. Protez taxır, yenə də yaşayır. Deməli, bizim mən, bizim ruhumuz, bizim mənimiz, öz mənimiz, daxili mənimiz əlin içində deyil. Əl deyil, bu bədən deyil, bədənin bu hissəsi deyil. O cəhətdən, bu fikri daxilinizdə istəsəniz biraz da genişləndirə bilərsiniz o bu tərzdəki fikirləri. Ona görə sərbəst olun bu cəhətdən. Nə zaman ki, bu da əlavə fikirlər lazımdırsa təkrarladınız və ondan sonra bu mənim əlimdir, amma mənim əlim mən deyiləm deyəndə qəlbinizdə bu əsas fikir budur. Bu əsas fikir oturdusa, açar sözləri istəyənlər imkanını versələr, biz kommentlərdə bir dənə plus yazarsınız. Mən başa düşərəm ki, bunu təkrarlaya bildiniz və növbəti cümləyə keçirik. Çox sadə cümlələrdən başlayacaq. Deməli belə, bu mənim əlimdir, amma mənim əlim mən deyiləm. Kim texnikalar vaxtı özünü biraz pis hiss edirsə, o deməkdir ki, sizdə böyük ehtimalla hal-hazırda ya təşviş pozulması, ya depressiya, ya nevrastiniya kimi emosional vəziyyətinizdə biraz problem var. Ona görə sizə tövsiyə edirəm ki, birinci növbədə fərdi konsultasiya yazılarsınız, hal-hazırda ki, sizin emosional pozulmanızın diaqnozunu dəqiqləşdirəsiniz, səbəbini dəqiqləşdirəsiniz və ondan sonra sizə araşdırıb onun həlli yolunu kömək edək. Bax, məsəl üçün, mən bayaq dedim bir xanımla, üzr istəyirəm, bir kiçik belə fasilə edeyim. Orada görün, bəzi izləyicilər deyir, özünü pis hiss edirlər. Xanama dedim ki, bir xanım yoldaşını rəhmətə gedəndən sonra ailədə olan bir məqamdır. Uzun illər boyu onun kabusunu yaşayırdı. Sizcə nə qədər vaxt tələb olundu o kabusdan qurtulmaq üçün? Mən soruşuram. Siz indi eşitdiniz də mən ona nə inədiyimi? Nə qədər düşünürsünüz? Nə qədər vaxt tələb olundu? Bir seans.
5 dəqiqə. Sizdə 5 dəqiqə ola bilər. Mən biraz kısa danışdım. Amma biraz tanışlıq da var idi. Bəli, bir seans. Təbii ki, ona görə ki, bu insanın yaşadığı hisslər bir konkret hadisə ilə bağlı idi, bir kabusla bağlı idi, bir xatirə ilə bağlı idi. Bu, aydın şəkildə, şuuru şəkildə qavraya bildiyi, dərk etdiyi bir hadisə idi. Amma o deməkdir ki, bir seansa vəd vermək olar. Yox, istisna hallardır. Yəni, eləcə də başqa hadisələrdən bağlı. Amma insan, əgər uşaqlıqdan bugünə qədər həyatında müxtəlif hadisələr olub həyatında, həmişə mübarizə aparıbdır, orada biraz daha dərin təhlil etmək lazımdır. Yəni, baxın, təhlil etdik, situasiyanı aydın başa düşdük, situasiya qarşı münasibətini dəyişməyə kömək elədik. Dəyişildisə, artıq özünü yaxşı hiss edirsə, insan azaddır, artıq ona bizə ehtiyac yoxdur. Ona görə kimsə deyəndə ki, psixologun asıllıq, mən deyirəm, çox gülməli bir ifadədir. Narkotik preparatdan asıllıq var, amma psixologun asıllıq nə deməkdir? Sizi heç kəs heç vaxt məcbur edə bilməz ki, kimləsə həm söhbət olasınız. Başqa məsələdir ki, əgər siz başqa heç kəslə danışmaq istəmirsiniz bu barədə, sizin qərarınızdır, siz psixologa müraciət edib, gedib onunla danışırsınız bu mövzuda, lap yaxşı. O sizə təhlil etməyə köməkli göstərirsə, sizə kökünü tapmağa kömək edirsə, demək hələ ki, siz onu tapıb ondan qurtulmamısınız, görüşə bilərsiniz. Qurtulandan sonra ehtiyac qalmır artıq. Qurtulmaq da bayaq qeyd elədiyim kimi, insan öz təfəkküründə, hisslərində münasibət dəyişdirsə, biz bələdçi kimi yönləndirə bilərik. Aha. Təşəkkür edirəm Əlmənə xanım. Deyir ki, özlərimi indi keçirək bir də. Mən bunu açıq yayınlamada tətbiq eləmişdim, ona görə təkrar edək. Qayıdaq təzdən texnikaya. Bu mənim əlimdir, diqqətimizi toplayaq. Amma mənim əlim, mən deyiləm. Bu mənim əlimdir, amma mənim əlim, mən deyiləm. Keçdi növbəti ifadəyə. Mənim ayaqlarım, bu mənim ayaqlarımdır. Amma mənim ayaqlarım, mən deyiləm. Artıq plus qoymağa ehtiyac yoxdur. Mən yavaş-yavaş pauza ilə deyəcəm. Siz də çalışın, təkrarlayın. Hələ ki, bu sözlər sizin qəlbinizdə oturmayacaq. Bu mənim ayağımdır. Ya da bu mənim ayaqlarımdır. Amma mənim ayaqlarım, mən deyiləm. Növbəti, bu mənim bədənimdir, amma mənim bədənim, mən deyiləm. Mənim bədənim, mənim bədənimdir, amma mənim bədənim, mən deyiləm. Mənim daxili orqanlarım. Mənim mədəm, qaraciyərim, öyrəyim, mənim daxili orqanlarım, mənim daxili orqanlarımdır. Amma mənim orqanlarım, mən deyiləm. Mənim başım. Mənim başımdır. Amma mənim başım, mən deyiləm. Kimdə alınırsa, davam edirsiniz. Baş, kəllə nəzərə tutulur. Diqqətiniz yalnız bir istiqamətdə olsun. Bu mənim başımdır, amma mənim başım, mən deyiləm. Növbəti, mənim üz cizgilərim. Bu mənim üz cizgilərimdir, amma mənim üz cizgilərim, mən deyiləm.
Mənim üz cizgilərim. Üz cizgilərinizi dəyişə bilərsiniz. Amma siz dəyişmirsiniz. Kosmetikadan istifadə edirsiniz. Görünüşünüz dəyişir. Amma mən dəyişilmir. Bunu yoxlaya bilərsiniz. Bunu bilən yeganə bir şəxs varsa da, o da sizin daxilinizdəki məndir. O bilir ki, o dəyişilmir. Davam edirik. Mənim gözlərim mənim gözlərimdir. Amma mənim gözlərim mən deyiləm. Mən bu gözlərdən dünyanı görürəm. Mən bu gözlərdən dünyanı öyrənirəm. Amma gözlərimi yumanda belə mən olduğum kimi qalıram. Yoxlaya bilərsiniz. Baxın. Yoxlayın. Baxın. Açın. Görün, mən dəyişildi, dəyişilmədi. Hiss edin. Daxilinizdə necə hiss edirsiniz? Bu mənim gözlərimdir. Amma mənim gözlərim mən deyiləm. Biraz da davam edirik. Mənim beynimdə ayrı-ayrı fikirlər gün ərzində peyda olur və həyatı boyu anadan gələndən bugünə qədər müxtəlif fikirlər olubdur. Bu fikirlər mənim fikirlərimdir. Amma mənim fikirlərim mən deyiləm. Mənə kimsə nəsə sual verir, o sualın cavabını fikirləşirəm. Və beynimdə bin dənə fikir yaranır o sualı fikirləşənə qədər. O fikirlər mən deyiləm. Amma bu mənim fikirlərimdir. Mən alma barədə düşünə bilərəm, amma mən alma deyiləm. Mən istənilən əşya barədə düşünə bilərəm. Mənim fikirlərimdə milyon dənə fikir ola bilər. Amma mən o qədər fərqli deyiləm. Mən o fikirləri fikirləşirəm. O fikirlər mən olmuram. Bəzilərini mən qəbul edirəm, bəzilərini yox. Qəbul etdiklərimin bəzilərini sonra inkar edirəm, dəyişirəm. Amma bu mənim fikirlərimdir. Mən bu fikirləri idarə edirəm. O fikirlər məni yox. Bu mənim fikirlərimdir. Amma mənim fikirlərim mən deyiləm. Hər bir fikir səmadakı bir buluda bənziyir. Öncə bizim beynimizdə peyda olmuş, yaranır. Bir müddət sonra bizim beynimizi tərk edir, qalxır səmaya və səmada, göydə uça-uça uzaqlaşır, beynimizi tərk edir, uzaqlaşır. Buludların hamısı, fikirlərin hamısı ilə birlikdə bizim beynimizi tərk edir, uzaqlaşır, uzaqlaşır və göydə əriyərək yox olur uzaqlarda. Beləliklə, bir müddətdən sonra beynimizdə rahatlıq, təmizlik, fikirlərdən azadlıq yaranır. Bu fikirlər mənim fikirlərimdir. Amma mənim fikirlərim mən deyiləm. Davam edirik. Mənim hisslərim. Mən ayrı-ayrı vaxtlarda, ayrı-ayrı insanlara qarşı, ayrı-ayrı əşyalara qarşı müxtəlif hisslər hiss edirəm. Bu mənim hisslərimdir. Bunu mən hiss edirəm. Amma mənim hisslərim mən deyiləm. Mən hiss edirəm. Bir gün qəzəb, bir gün sevgi. Eyni insana qarşı, eyni əşyalara qarşı. Bu mənim hisslərimdir. Amma mənim hisslərim mən deyiləm. Bu biraz çətindir. Əgər yuxlama varsa, deməli, düzgün istiqamətdə gedirsiniz. Əgər daxilinizdə bir həyəcan yaranıbsa, bu da düzgün istiqamətdir. Amma tələsməyin. Bəs mən kiməm sualına cavab verməyə? Hələ başqa cavab yoxdur. Birinci, mən nə deyiləm, onu aşkar etməliyik. Onlardan azad olmalıyıq. Mənim hisslərim, mənim hisslərimdir. Amma mənim hisslərim, mən deyiləm. Mənim inanclarım,
Mənim müxtəlif inanclarım var və bu inanclar həyatı boyu yaranıb. Mən nəyəsə inanmışamsa, qəbul etmişəmsə, həqiqət kimi demişəm, bu həqiqətdir. Sonra yeni bir məlumat öyrənmişəm, onun həqiqət olmadığını başa düşmüşəm və həqiqəti inkar etmişəm, dəyişmişəm, inanclarımı dəyişmişəm. Həyatı boyu bunu siz dəfələrlə eləmişsiniz. Kim bunu edibdir? Mən bunu etmişəm. Deməli, bu mənim inanclarımdır. Amma mənim inanclarım mən deyiləm. Mən qərar verirəm hansı inancları qəbul edim, hansıları qəbul etməyim. Hansıları dəyişim, hansıları saxlayım. Mənə xoş olanları saxlayıram, mənə xoş olmayanları dəyişirəm. Bu mənim inanclarımdır. Mənim adım. Bu mənim adımdır. Amma mənim adım mən deyiləm. Mənim adımı mənə veriblər. Bu mənimlə deyil. Heç bədənim qədər yaxın deyil. Dəyişə bilərsiniz, istədiyiniz vaxtı. Nə dəyişiləcək? Mənim adım mənim adımdır. Amma mənim adım belə mən deyiləm. Mənim ailəm. Çox çətin məqamdır bunu daxil hiss etmək. Demək asandır. Mənim ailəm mənim ailəmdir. Amma mənim ailəm mən deyiləm. Mənim ailəm başqa fikirləşə bilər, başqa qərarlar verə bilər. Mən tamamilə başqa. İstəyir valideynlər, istəyir həyat yoldaşı, istəyir övladlar. Bunu demək asandır. Adətən bunu icra etmək çətindir. Mənim ailəm, mənim ailəmdir. Mənimdir bu. Amma mənim ailəm, mən deyiləm. Mən deyiləmsə, deməli, fərqli ola bilərlər. Fərqli düşünə bilərlər. Bunu daxildən hiss edə bildinizsə, deməli, ailə daxili asılı münasibətlər sizdə o qədər də çox deyil. Mənim indi baxın, özüm haqqımda təsəvvürüm. Siz özünüz barədə nə düşünürsünüzsə, mən necəyəm, mən nə cürəm, bu yalnız mənim özüm haqqımda olan təsəvvürümdür. Bu sadəcə bir şəkildir, bu fikirdir. Sizin özünüz barədə təsəvvürünüz, yəni mənim özüm haqqımda təsəvvürüm, anadan gələn gündən dəyişilir. Hər gün dəyişilir. Hətta bugün siz bu texnikanı eləyərkən, mən kiməm sualına cavabınız dəyişilir. Özünüz haqqınızda təsəvvürünüz dəyişilir və hələ yenə də dəyişəcək. Deməli, mənim özüm haqqımda təsəvvürüm, bu sadəcə mənim təsəvvürümdür. Amma mənim özüm haqqımda təsəvvürüm mən deyiləm. Əla Lali xanım deyir ki, həyəcan oldu, o yaxşıdır. İndi baxın, mən bəs nəyəm soruşmaq istəyirsiniz, bəs mən kiməm? Siz sadaladığınız heç bir şey siz deyilsiniz. Mən sadaladığım heç bir şey mən deyiləm. Onlar hamısı mənimdir. Amma mən deyiləm. Daxilinizdə bu mən sözünü bilənə ucadan deyin, amma daxilən deyin. Mən. Görün, mən deyən kimdir daxilinizdə? Onu necə hiss edirsiniz? Harada hiss edirsiniz? Adətən ürək mahiyyəsində yaxında haradasa biz bir hiss duyuruq. Amma o ürək deyil. Sadəcə ürək mahiyyəsində hiss edirik. Böyük hərflə ucadan mən deyin, onu hiss edəsiniz. O məni hiss etməyiniz önəmlidir. Məni dərk etmək daha çətindir, nəyi ki onu hiss etmək. Mən. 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 Daxilən mən deyəndə insanlar çox vaxtı həyəcanlananda, təzyiq altında olanda birdən-birə qışqırır, narazılığını bildirəndə deyir mən və o vaxtı öz mənini hiss etməyə başlayır. Öz mənini ayıldır, üzə çıxartmağa məcbur olur. Amma başqa vaxtlarda insanlar çox vaxtı özü haqqında təsəvvürlə, düşüncələrlə, hisslərlə öz mənini bağlayır və zindanda saxlayır. Boğazımda çox gözəl, deməli,
özmənli ifadə etmək sizin üçün çox önəmlidir. Yəni, boğazınızda ifadə etmək. Mən. Nəsimi deyir, deyir. Məndə sığar ki, cahan. Mən bu cahana sığmazam. Bax, indi sizin daxilinizdəki mən də bunu deyir. O, bu texnikanı yəqin gözəl bilirdi, deyən bunu deyirdi. Əla. İndi onu tanımaq lazımdır. Onu tanımaq üçün nə edirik? O daxili məni hiss etdinizsə artıq. İndi təsəvvür edin ki, bir balaca bir uşaq hansısa bir əşyanı görübdür və o əşyanı tanımaq üçün hansısa bir varlığı nə edir? Birinci əlini uzadır, çalışır ona toxunsun, əlinlə hiss eləsin. O hansı formadadır? İndi siz də əlinizi uzadın, o daxilinizdəki mənə çalışın toxunasınız. Onu hiss edəsiniz. Hansı formadadır? İstidimi, soyuqdumu, şua kimidimi, maye kimidimi, yoxsa bərk bir varlıqdır? Onu necə hiss edirsiniz? Öz bədəninizin nahiyəsində hiss edirsinizsə, virtual olaraq, canlı olaraq da edə bilərsiniz, beləcə. Onu hiss etməyə çalışın. İstiyi qırmızı, yumşaq. Onun həcminə baxın. Böyükdür, yoxsa balacadır? Körpə uşaq kimi parlaq sanki günəş, əla. Bax, parlaq sanki günəş çox tez-tez rast gəlir. Çox, və biz hər birimiz fərqli hiss edirik. Hər kəs bir formada onu hiss edir. Bir dənə sir deyim. Siz onu necə hiss etməyinizdən asılı olaraq, bu sizin mən haqqında hisslərinizdir. Amma bu yerdə mən deyil. Bunu unutmayın. Siz onu amma hiss edirsiniz. Biri var ki, onu təsəvvür edirsiniz yanlış inanclardan. Biri də var, onu hiss edirsiniz və necə hiss etdiyinizə görə onu qəbul edirsiniz. Baxın, mən hiss edirəm. Zərif. İndi onunla biraz səmimi olun. İstəsəniz onu biraz da dərinə hiss etməyə, ona toxunarkən bir də deyin, mən. Mən deyin, görün, o necə reaksiya verir. Mən. Bir də baxın, necə hiss edir. Böyüyür, balacalaşır. Dalğalarını hiss edin, böyüyür, balacalaşır. İndi siz o mənə müraciət edin, o məndən soruşun. Mən. Necəsən? Çoxdan da soruşmaq istəyirdim səndən. Həmişə məndən soruşurlar, amma mən səndən soruşmaq istəyirdim. Ay mən, daxilinizdəki o mənə müraciət edin. Necəsən? Çalışın onu toxunarkən, sığal göstərərkən, hər hansı bir formaya düşdüsə, hər hansı bir təsəvvür formasında gözünüzün qabağında göründüsə, hansı bir əşyaya oxşadısa belə, onu yadınızda saxlayın. Bu, sizin öz məninizin xasiyyətini sizə təsvir edən, xüsusiyyətini sizə təsvir edən bir obrazdır. Amma yenə də mən deyil. Mən daha zəngindir. Baxın, görün, o mənin enerjisi nə qədərdir? Siz ani bir anda bir sevgi duyğusu hiss edəndə o mən o qədər enerji sərf edir ki, əliniz, ayağınız, başınız hərəkət edir. Bütün bədəninizlə bu enerjini hiss edirsiniz. Ya da hansısa bir kin, nifrət hissi duyanda bir ani məqamda nə qədər enerji ifraz edir. O mənə soruşun və çalışın o hiss etsin, sizə hiss etdirsin indi. Görün onun gücü nə qədərdir. Enerjisi nə qədərdir. Siz anadan olandan o hər zaman nəsə hiss edir, nəsə edir. Hətta siz yatanda belə soruşun. Deyin ki, mən yatanda mənə inanmayın. Öz məninizə inanın. O həqiqəti bilir. Sizin daxilinizdəki həqiqəti, sizin daxilinizdəki mən hamadan yaxşı bilir. Kimsə sizə öyrədə bilməz sizin daxilinizdəki mən həqiqətən necədir. Amma siz artıq bilirsiniz. Ona görə soruşun indi. Mən. Mən yatanda sən nə edirsən? Sən də yatırsan? O yatmır. O yuxuda belə sizinlərin.
siz yatanda bile sizin keşinize kalır. O canınızı sağaldır, ağrılarınızı azaldır. Onun o kadar işi var ki. Yuxularda sizi eğlendirir aynı zamanda. Fikirləşir. Siz həll edə bilmədiniz məsələlərin həlli üçün yol axtarır. Hə. Anadan olandan bugünə qədər dayanatma heç olmasa bir anlıq. O mənə soruşun deyim. Mən anadan olandan bugünə qədər heç olmasa bir anlıq sən dayanmışsan mı? Tükənməz. Bəs soruşun, ay mən. Sənin enerjin nə qədərdir? Nə qədər ola bilər? Artırsaq, nə qədər arta bilər? İstəsən. Onu çalışın, biraz böyüdün. Misal üçün, kim ki günəş kimi, yumru bir şar kimi görürsə, çalışın o şara icazə verin ki, biraz böyüsün. Onun həcmini böyüdün. Birinci, biraz böyüdün, özünüz boyda edin. Əgər bu dalğadırsa, dalğaları belə artırın. Əgər hansısa bir əşyadırsa, o da topdursa, çalışın, imkan verin, ona böyüsün. Sizin boyda olsun. Görün, nə qədər böyüyə bilər. Soruşun, sənin real həyatda birdən-birə böyüyəndə nədir səni böyüdən? Ayıldan nədir? Hansı hissləri, hansı sözləri eşidəndə sən böyüyürsən? Hansı hissləri, hansı sözləri eşidəndə sən balacalaşırsan, sıxılırsan? Və indi siz bunu dərk edərkən o sözləri özünüz ona deyə bilərsiniz. Sevgi, təbii ki. Sizə kimsə deyəndə mən səni sevirəm. Mən səni sevirəm. Necə xoş sözlərdir, düzdür mən? Mən necə hiss edir özünü? Ah, günəş kimi başlayır böyüməyə, hər yerə nur yağır. İndi sizin əlinizdə çox gözəl bir vasitə var. Bax, siz öz məninizə, sizə qarşı bu qədər ömür boyu sadiq olan, dəstək olan, əsr heç bir qarşılığını gözləməyən sevgi ilə münasibət bəsləyən o mənə nə demək istəyirsiniz? Deyə bilərsiniz. Ona indi müraciət edin və tam səmimi qəlbdən deyin. Utanmağa ehtiyac yoxdur. Onsuz da mən bizdən yaxşı bilir hər şeyi. Amma biz ona qarşılıqlı o sevgini etiraf etməmişik. Mən, səni, mən, ay mən səni sevirəm. Mən səni sevirəm. Deyin, baxın necə hiss edir özünü. Daxilinizdə o günəş necə işıqlanır? Mən səni sevirəm. Bədənimi deyil. Hədiyələrimi deyil. Sənin mənimlə hər zaman olmağına görə səni çox, çox, çox sevirəm. İndi o, mən də sizin gözlərinizlə baxsın sizə. O desin ki, o sizə qarşı nə hiss edir? Yəni, bu bədən də ideal olmasa belə, mən də səni sevirəm, mən sənin içində yaşayıram, mən səninlə bir yerdəyəm. Kimin xoşuna gəlsə də, kimin xoşuna gəlməsə də, mən həmişə sevirəm. Mən həmişə səni sevmişəm. Sən axı, mənsən. Hə. İndi o məni bir az da böyüdün. İmkan verin, artıq siz bir-birinizi başa düşdünüzsə, o sevgi enerjisi, sevgi etirafı məni çox gözəl qidalandırır və onu böyütmək üçün sadəcə artıq sizin ixtiyarınız var. Sizin şuurunuzla, şuur və sizin ruhunuzla birlik olanda bir-birinizi tamamlayırsınız və bu çox gözəl birlik olur. İndi siz şuurunuzla o mənə müraciət edib deyirsiniz. İmkan verin, görə onun gücü nə qədərdir, nəyə malikdir. Soruşun, böyüyə bilərsən, bir bina boyda ola bilərsən, ola bilərsən bir cəhd edin, bir yoxluyun, necə alınır? Bir bina boyda böyüyə bilərmi?
Bütün binanı həbs eləsin, zəbd eləsin. Bütün binanın ətrafında olsun. Rahatlıqla. Sınayın, baxın. Ola bilər. Bir yer kürəsi boyutda ola bilərmi? Yer kürəsini tam əhatə eləsin. Bütün yer kürəsini əhatə eləyə bilərmi? Bəli, kimsə artıq onu hiss etdi. Hətta bir anın içində böyümək istəsə, kainat qədər də böyük ola bilər. Bəzi insanlarda bu biraz qorxu yaradır. Amma qorxmayın. O mənim hissiyyətidir. Kimdə olmursa bir də sınayın. İmkan verin, o mən özü bunu eləsin. Həyəcan. Qorxma, ehtiyac yoxdur. İmkan verin, o mən hiss eləsin. Böyüsün. Sonra ona deyin ki, eyb yox. İndi qayıt əvvəlki azmərinə. İndi soruşun. Ay mən, sən həyatda eləyə bilməyəcəyin hər nə isə varmı? Nəyi eləyə bilməzsən? Görün, nə cavab verir. Sizin təfəkkürünüz nə deməyini maraqlı deyil. Görün, mən nə deyir? O mənə müraciət edir. Ay mən, sən həyatda nail ola bilməyəcəyin hər nə isə varmı? Siz düşünə bilərsiniz ki, var. Amma o hiss edir ki, çox vaxtdır elə bir kimsə deyir, cavab gəlmədi. Bir də soruşun, səmimi olun. Yəqin sevginizi etiraf etməmişsiniz. Sevgini etiraf edin ki, cavab da gəlsin. Sustu, düşündü. Bax, burada artıq cavablardan bəlli olur ki, hansı mərhələdə insan o mərhələni keçmədi yəqin ki. Hansı mərhələdə ki, siz sevginizi etiraf edib, o sevgi dalğasını qarşılıqlı hiss etmədiniz və belə o dalğa kimi sizi silkələmədisə, o sevgi etirafını deyərkən qəlbiniz çırpınmadısa, deməli siz onu hiss etmədiniz. Ona görə o mən sizlə danışmır. Siz o məni hiss etmirsiniz. Elə bir ki, boynuna qoyursunuz. Yox. Nə qədər böyüdürsə, nə qədər hiss etdinizsə, bu hələ heç nə deyil. Mən keçmişi də görə bilər və gələcəyi də gedə bilər. Düzdür, real gələcəyin bəlkə də görməyəcək. Amma ən aşağısı qəlbi ilə gələcəyi hiss edə bilər. Buna deyilir intuisiya. Əgər sizin qəlbinizlə bu dialoğunuzu tez-tez qursanız, istədiyiniz sualları indi ona verə bilərsiniz. Deyə bilərsiniz, mən o adamı sevirəm. Amma həyat yoldaşınızla bağlı bunu eləməyin, qətiyyən. Başı istəyir, istəyirəm də. Ən aşağısı həqiqi cavabları tapacaqsınız. Özünüzün cavablarınızı tapacaqsınız. Sən mi soruşun? Mən. Bəs o səni sevir. Sən mi soruşun? İstədiyiniz mövzudu. Mən. Bu işlə məşğul olmaq istəyirsən. Bəs niyə bu işlə məşğul olursan? O deyəcək, mən məşğul olmam. Sən məni məcbur etsin. Deyirsən ki, mentalitet, söz vermişəm. Mən onu istəmirəm. Onu sən istəyirsən. Okey? Mən istəyirsən mi bundan məşğul olmağa? Bəs sən nə istəyirsən? Nəhayət, siz bunu hiss eləyəndən sonra o öz daxilinizdəki mənə bir ad verin. Hansı ad onun əsl varlığına, onun gücünə, xasiyyətinə daha çox yaraşır? Hər kəsdə bir cür olacaq. Amma bir ad verin ki, biz o adı çəkəndə ya da siz özünüz o adı çəkəndə biləsiniz ki, nədən söhbət gedir, o daxilinizdəki məni xatırlaya biləsiniz. Misal üçün, mən vaxtı ilə onu bir delfin formasında görmüşdüm və dəyişə bilər. Gələn dəfə tamamilə başqa cür görür. İşıq, mələk, sevgi, günəş. Mən delfin kimi görmüşdüm və mənə elə gəlirdi ki, onun dənizin dalğalarında üzən delfinə oxşadıram. Maraqlısı odur ki, həqiqətən də mən kompüterimdə, desktopda background qoymuşdum delfin şəkili. Amma o intuitiv idi. Ona görə delfin obrazı, delfin təfəkkürü mənə yaxın idi. Bulud,
Sema. Herkes bir diyor. Deniz. Güzel. Siz bak indi o obraz ki dediniz ha, ona uygun olan ad. İndi siz həmənki məkanlarda, həmənki yerlərdə niyə bu əşyalar, niyə bu görüntülər sizə xoş gəlir, daha yaxşı hiss eləyə biləcəksiniz. Ona görə ki, sizin daxilinizdəki öz mənliyinizdən eyni dalğalardadır, oxşardır. Hətta xarici görünüşdən nəyəsə onu oxşadır. Ona görə doğma gəlir sizə. İndi siz kimləsə danışanda, siz deyəndə ki, mən sənə müraciət edirəm. Mən ya da sizə müraciət edirəm. İndi biz sən demirik, adi diyalogumuzda biz ne deyirik? Siz. Mən deyəndə ki, mən sizə qarşı hörmətsizlik eləmirəm. O, mən sizə qarşı bir qayğı göstərmək istəyirəm. Mən sizə qarşı sevgimi etiraf etmək istəyirəm. Hörmətimi etiraf etmək istəyirəm deyəndə, siz indi təsəvvür edin ki, insan o sözləri deyəndə sizin daxilinizdəki o mənə müraciət edilir. O mənə müraciət edir. Sizin şuurunuza yox, o mənə qarşı deyir. Bədəninizi görmür, ürəyinizdəki o məni görür. Və siz özünüz də ki, məsələn, müraciət edəndə, çalışın o daxilinizdəki mən adından müraciət edin. Onun daxilindəki mənimə. İnsanın daxilindəki məni hiss edəndə, onun xasiyyətini, onun üstündəki qabığı yox. Xasiyyət. Özünü yığışdırır, insan yığışdırır, özünü boğura belə. O məni yoxdur. Var onun fikirləri, onun mimikası, onun gərginliyi. Amma o yoxdur. O mən yoxdur burada. Gərək bunlar hamısı yox olsun ki, o mən o zəncirləri qırsın, çıxsın yuxarı və desin, mən özümü yaxşı hiss edirəm. Mən sizi dinləyirəm. Bu texnikanı yəqin ki, bir çox adamlar deyə bildi. Yadınızda saxlayın. Ən aşağısı, mən kiməm sualına cavabı tapmaq üçün yaxşıdır. Və bundan sonra artıq biz diyalog aparanda, siz mən deyəndə nədən söz açırsınız, kimdən söhbət gedir, rahat danışa bilərsiniz. Düzdür, bu indi düşündükləriniz də əslində qalsa əsl mən deyil. Bu, yenə də sizin öz mənniniz barədə təsəvvürünüzdür. Amma ən aşağısı bu təsəvvür kiminsə dediyi sözlərə əsasında yaranmayıbdır. İndi mən sizə desəm ki, siz saçınız yaşıldır, gözləriniz qapqara və dəriniz də qapqara rəhdədir. Siz zəncisiniz. İnanarsınız? Yox. Xətrinizə dəyər. Desəm ki, axı siz qara dərlisiniz, zəncisiniz. Niyə qara deyilsiniz? Yaşınız da yaşlı rəhdə deyil. Axı yaşlı rəhdədir. Deyirsiniz, yox, elə deyil. Mən desəm ki, siz paxılsınız, sinicsiniz. Əgər siz daxilinizdəki məni tanımısınızsa artıq, eyni gülməli görünəcək. Siz deyirsiniz ki, baxın, cavab verin də, indi mənə cavab verin, gəlin bir sınaq eləyək. Siz paxılsınız. Siz soruşun öz mənimizdən. Mən, sən paxılsan bəyə? Yox, bu niyə bizə paxıl deyir? Yox, müəllim, mən paxıl deyiləm. Niyə elə fikirləşirsiniz ki, sizin artıq qəlbiniz emosional reaksiya verməyəcək? Daha doğrusu, əvvəlki kimi. Deyəcəksiniz ki, niyə bu söz deyir görəsən? Əla, ona görə sizin qəlbinizdəki mən barədə kənarda kimsə nə deməyindən asılı olmayaraq, onların ümumiyyətlə anlayışı yoxdur sizin daxilinizdəki bu mən haqqında. Yalnız siz o həqiqəti tapa bilərsiniz. Bu texnika vasitəsini. Tövsiyə edirəm ki, bu texnikanı özünüzdən bir neçə dəfə sınayasınız, arada bir yadınıza salanda. Hələ ki, tam ideal şəkildə özünüzü hiss etdirməyəcək, öz güvəninizi isə tam qaytarmayacaq. Və üstəlik, dostlarınızla da sınaya bilərsiniz bunu. Çox sadə görünsə də, yetərincə effektiv bir texnikadır. Kimlərdə ki, bu texnikanı icra edəndə negatif hisslər, fikirlər yarandısa, o insanlar deməli, hal-hazırda birinci növbədə başlamalıdır keçmişdə olan negatif hisslərlə işləməyə. O negatif hisslərlə işləyəndən sonra, onlardan azad olundan sonra rahat bu hissləri yaşaya biləcək.
Bəli, video müşahidə oldu. Artıq 21:47-dir. Belə deyək, mən bu gün məqsəd qoymuşdum ki, qarşımda bu gün 3 texnika ilə rahat şəkildə sizinlə paylaşım. Bir yerdə praktik cəhətdən bu texnikaları icra edək. Siz də ondan sonra onları dostlarınızla, tanışlarınızla keçirə bilərsiniz. Əgər əsl məni kəşf etmişsə, heç olmasa bir 10 nəfər, 20 nəfər də bu alındısa, necə deyirlər, mən xoşbəxtəm ki, siz, mən xoşbəxtəm ki, siz de artık öz mənninizi tapa bildiniz. Belə, əziz dostlar, sabah bizim bir növbəti təlimimizdir. Vaxtı qaçırmayın. Çalışın saat 8-də qoşulun. Səhər 12-də canlı yayımız olacaq. Pərvanə xanım olacaq. Pərvanə xanım Məmmədova. Çox maraqlı çıxışla hazırlaşıbdır. Və prezentasiyalar da olacaq. Ona görə təlimdən sonra da yəqin təqdimatını, prezentasiyalarını bizim Telegram qrupda paylaşacaq. Bugünü hələlik Pis yol. Yəni, yekunlaşdırıram. Sizden de sağ olasın.